Sabahdan etibarən kompensasiyası 500 manatdan yuxarı olan vətəndaşlar onlar üçün ayrılmış poçt şöbələrindən məbləğlərini qeyri-nağd formada, yəni kart vasitəsilə alıb nağdlaşdıra biləcəklər. Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən verilən məlumata görə, Azərpoçt Bakı ərazisində yerləşən şöbələri və bölgələrdə kompensasiyanı kartlar vasitəsilə Respublika üzrə 77 şöbəsində təqdim edəcək. Problemli kreditlərin həlli ilə bağlı Prezident İlham Əliyevin 28 fevral tarixli fərmanı üzrə bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri aprel ayının 22-sindən Azərpoçt MMC-nin Respublika üzrə 1497 şöbəsindən kompensasiyalarını ala bilirlər. Bugün artıq 9 gündür ki, problemli kredit sahiblərinə kompensasiyaların ödənilməsinə başlanılıb. Belə ki, son 8 gün ərzində 43.350 nəfər 500 manatdan aşağı kompensasiyası olan vətəndaş ona düşən məbləği nağd olaraq alıb. Bank olmayan kredit təşkilatları və bağlanan bankların müştəriləri 8 gün ərzində Azərpoçt MMC-dən 11.347.668 manat vəsaiti nağd formada alıb. Paytaxt Bakı istisna olmaqla Respublika ərazisində Sumqayıt, Gəncə, Tovuz, Qazax, Yevlax, Ağdam, Masallı, Cəllabad, Şəmkir ərazisində düşən kart sayı 1000-dən yuxarı, digər bölgələrdə isə 1000-dən aşağıdır. Qeyd edək ki, yalnız bank olmayan kredit təşkilatları və bağlanan bankların problemli kredit sahibləri Azərpoçt MMC-yə müraciət etməlidirlər. Bank olmayan kredit təşkilatları və bağlanan bankların problemli kredit sahibləri məbləğin nağd və nağdsız formalarda olmaqla Azərpoçt MMC-dən ala biləcəklər. Maliyyə Bazarlarının Nəzarət Palatası tərəfindən təqdim olunan siyahıya əsasən Azərpoçt MMC-nin icra edəcəyi əməliyyat 121.000-ə yaxın nəfərə şamil olunacaq. 45.000-ə yaxın vətəndaşın kompensasiyası 500 manatdan yuxarı olduğuna görə Azərpoçtun kartları vasitəsilə 77.000-ə yaxın vətəndaş isə məbləği 500 manatdan aşağı olduğu üçün nağd şəkildə əldə edəcəklər. Problemli kreditli vətəndaşlar və onlara ödəniləcək kompensasiya barədə bütün məlumatlar Azərpoçt MMC-yə işin əsas icrası olan Maliyyə Bazarlarının Nəzarət Palatası tərəfindən ötürülüb. Azərpoçt MMC-nin rəsmi internet səhifəsində azərpoçt.az-da problemli kreditinizə düşən kompensasiya haqqında məlumat bölməsindən də kompensasiyanı nağd və kart vasitəsilə alacaq vətəndaşlarla bağlı bütün məlumatlar yerləşdirilib. Vətəndaş Azərpoçtun saytı vasitəsilə məlumatları qeyd edərkən, onun kredit məbləği kredit aldığı bank və ya BOKT ona düşən kompensasiya haqqında ətraflı məlumat ala bilir. Eyni zamanda onun kartını ala biləcəyi şöbə və ünvanı həmin məlumatlar arasında qeyd olunub.